Azərkeşlərimiz yazıb soruşurlar ki, şərhçimiz Lori Ekspertov niyə görünmür? Telefonlara cavab verməyən Lori müəllimi uzun axtarışlardan sonra dəniz kənarında tapdıq. Lori müəllim, hara itmisiniz? Əşitən mən deyiləm, banan de, banan. Gedib çimməyə qayıtmaq bilmir. Ağlın başındadır Lori müəllim, heç banan da çimər. Paltarı buradadır, boğulub deyəsən. Təcili gömrük komitəsinə zəng elə də. Əşki gömrük yox, faktiki olaraq Fövqəladə Hallar Nazirliyinə zəng eləmək lazımdır.